Xəbər verdiyimiz kimi 27 ildən çoxdur ki, Azərbaycan ərazilərində qondarılmış separatçı rejim bu günlərdə Ağdam rayonunun Abdalgulablı kəndindəki erməni ailələrini təbii qazla təmin edib. Kanal 13 məşhur Tarzən Qurbanpirimovun, rəhmətli xanəndələr Səxavət Məmmədovun, Sara Qədimovanın və s. doğma kəndindəki erməni evlərində mavi yanacağın yandırılmasını təsvir edən görüntülər əldə edib. Azərbaycan kəndində təbii qazı yandıran erməni arsını, yəni erməni arvadı, əslində bununla bizlərə bir daha od vurdu.